Production təqdim edir. Aşıq Namiq Fərhadoğlunun köklə sazı televiziya yarışmasının iştirakçılarına dəstək olan 1. İnci Şirvanlı 2. Samir Yevlaqlı 3. Rahil Gədəbəyli 4. Mehman Zərdablı 5. Elşən Daşkəsənli 6. Məmməd Laçınlı 7. İntizam Qobustanlı 8. İlkin Natiqoğlu 9. Qara Tovuzlu 10. Azər Göyçəli 11. Kənan Gədəbəyli 12. İlqar İsmiyev 13. Rəşad Əliyev Azərsel abunəçiləri İştirakçı nömrəsini yazıb 82-101-ə 1 səs 82-110-a 10 səs 82-120-yə 20 səs yollaya bilərsiniz.